O xanım, bu xanım birdən, bax o xanım, kənarlaşdırın. Bizi kənarlaşdırsınlar. Bizi? Hə, sizi. Bizi təqdir edirlər, şovmen deyirlər. Onu orada məhkəmə edirlər. Atlaşdırınca qolları da var. Bu xanım, bu xanım. O xanım sizə. Mən nə əlaqə? Mən çəkiliş edirəm sadəcə jurnalistəm. Mən nümayəndəsi bu. Qeyd yaxında keçmişəm. Göstərmişəm, qeyd yaxında keçmişəm, bitir. Biz buradan niyə çıxarırız? Biz buradan hansaqdan çıxarırsınız? Bir dənə deyə bilərsiniz. Biz buradan niyə çıxarırız? Şahid biz şahid. Şahidçi bizi çağırdı. Bir dəqiqə. Sədrə deyirsən. Yox, sədrə. Sədrə burada dur. Gəlib burada durursan. Çəkiliş var. Çəkiliş var. Qışqırılır bizə. Gəl şeyləmə. Gəlin. Tam sizə. Mən çox bunu Samirə xanım duram. Yəni ixtiyarı yoxdur arkadaşlar. Bu xanım çıxar. Bu xanım çıxar. Çaldı seçki getməli. Mən bizim nümayəndə gəldim sonra. Gəlməsə mən çıxım. Zəhmət olmasa. Biz səni bizə çağırırıq. Biz buranı. Yox, he. Hayır, çıxın, çıxın alçaq. Saxlayırsınız seçki. Seçki saxlayırsınız. Polis çağırdı onu 15 dəqiqə dayandırıldı. Seçki dayandırıldı. Dayandırılmalı idi biz dayandırılmazsa. Biz hardan bilək? 5 dəqiqə sonra 5 dənəsin bu dəqiqə atdınız içəri. Biz bilmirik, görmədik, heç kim görmədi. Seçki böyük ehtimalla hal-hazırda bütün yazılı saxtalaşdırılır. Çaydan burada şu atacaqsınız. Əlinizi aşağı salın. Əlinizi aşağı salın. Səs sonunda bilin. Bilin kimlə danışırsınız. Kimsiz ki siz? Bilin kimlə danışırsınız. Kimsiz siz? Bilirəm bilin kimlə danışırsınız. Kimsiz? Vətəndaş. Mən də sikim vətəndaşam. Mən də düzgünlüyü deyirəm. Şəhərdən burada ailəmi qatırsınız, şəhər getdikdən buradasınız. Ailəmi qatırsınız burada. Zəhmət olmasa gəlin. Bey, xahiş edin. Dava şəhərdən bütün davamızdan başqa burada dava yoxdur. 5 dəqiqə keçdi. Gəlirlər. Mamzər özü gəlir. 5 dəqiqə, xahiş edirəm. Siz bizə deyirsiniz, xahiş edirəm. 5 dəqiqə. Biz onlara etibar eləyə bilməliyik. Onlar saxtakarlıq edirlər burada. Biz onlara etibar eləyə bilməliyik. Hərəkət prosesi davam edir. Hansı qanunla danışılır, bilmirik. Mən çıxıram, qoy etsin. Bir nəfər qalsın, gəl. Mən qalacağam. Bir nəfər qalsın, o sizə bir nəfər qalsın. Bir dəqiqə, mən müşahidəçi deyiləm, mən jurnalistəm. Mən uşaqlara daxil deyiləm. Onlardan bir nəfər qalmalıdır. O mənə ayət yoxdur. Biriniz də gəlin, biriniz də gəlin. Yox, yox, vəkil gedir də, vəkil getsin. Bu xanım da. Vəkil getsin, biz qalın.